Mən Bənunəccar qəbləsindən yaratdıqdan evlənmişəm. Eşitdim xəbəri, getdim övladıma yiyə çıxdım. Amma təsirə olsun ki, insanlar arasında Abdülmüttəlib ləqəbi ilə tanınır. Muttalibin qulu, halbuki qulu deyil, öz balasıdır. Və sonra həmin insan da Məkkənin seyyidi, ağası olur, Abdülmuttalib. Yəni, qul deyil əslində, heç vaxt da qul olmayıb. Qoraşiyyim və Allah nəbisi sallallahu aleyhi ve sellemin babasıdır. Və Abdülmuttalib fil hadisəsini bilirsiniz, keçədə zikr etdik. Nəzir edir. Amma nəziri ilahlarına edir, mülklərinə. Deyir ki, Allah mənə 10 övlad versin. Onu da mənə dəstək olsa, onlardan birini ilahlara qurban getirəcəm. Və doğrudan belə olur. Abdülmuttalibin 10 övladı olur. Demək soruşanda Peyğəmbər sallallahu aleyhi ve sellem əmrlərinin sayı axı qarşı nə qədərdir? 10 nəfərdir. Son övlada baxırlar ki, salih olacaq bir şey yox. O da Abdullah. Əbun Nəbi, Peyğəmbərin atası. Abdullah, Abdülmuttalibin dünyaya gələn övladlar arasında ən göyşək, ən yaraşıqlı, ən sağlamı və ən salihi olur. Və uşaq böyüyəndən sonra, həddi buluğu keçəndən sonra başa düşür ki, nəzirinə vəfalı olmaq vaxtı çatdı. Nə nəzir etmişdi? Allah mənə 10 dənə övlad versə, bu 10 övladdan birini ilahlara qurban kəsəcəm. Gəlir övladlar nə deyir? Məsələ ərz edir. Deyirlər ki, ya bətənə fəal mə tüqmar. Nə istəyirsən, onu da elə. Necə nəzir eləmişsən sən. Və neyini küş qatır. Və 10 övladından məhz Peyğəmbərin atası Abdullahın üzərində küş düşür. Onu qurban kəsməlidir. Və Abdülmuttalib çox həzin olur. Çünki övladlar arasında ona ən əziz, ən sevimli məhz odur. Götürür əlindən, övlad da razıdır, digərləri də buna vəfalıdır, çağırdır Kəbənin önünə, günün günorta çağında, cəmaatin gözü qabağında, əlində də xəncər, bu övladı qurban kəsəcəm. Qəbilələr ayağa qalxır, Abdülmuttalib eləmə, yapma, olmaz, niyə? Bəs mən nəzir vermişəm. Qəbilə sahibləri ayağa qalxır və ona mən edirlər, qoymurlar, deyir, mən axı vəfalı olmalıyam nəzirmə. Deyirlər ki, Abdülmuttalib, sən pis bir yol açacaqsın insanlara, sən qəbilələrin başçısan, seyyid ağasan. Sən bunu eləyəndən sonra insanlar da sənə iqtida edəcək. Onlar da nəzir edəcəklər və övladlarının birini hər dəfə qurban kəsəcəklər. Bu yolu bizə qapıya açma. Neyse, deyir, mən vəfalı olmalıyım əhdbə. Nə qədər iqna edirlərsə, iqna edə bilmirlər. Az qalmışdır ki, Abdullahı qurban kəssin. Ta ki, qəbilə sahiblərindən biri başlılarına ona bir məsələt verir. Deyir ki, Abdülmuttalib, get Hicaza. Hicazda bir kahin var. Bax ki, o nə deyir? Bir tələsmə. Bir yaşım. Yaşı fikirdir. Və gedir Hicaza, kahinin yanına gəlir. Kahin ona bir bəhsət deyir. İdr bil əzləm, bir ox falına bax. Bu, ərəblərdə məşhur fal idi. Və oxların içərisində dəvə və Abdullah kəlməsini yazsın. Oxların da sayı çoxdur. Və sonra onları qarışdır. Və sonra oxu çıxart. Əgər ox Abdullah çıxsa, əvəzinə 10 dəvə və sonra yenidə oxları qarışdır. Yenidə Abdullah çıxsa, yenidə 10 dəvə. Sonra yenidə qarışdır. Ta ki, axırı dəvə çıxana kimi davam elə. Bax gör, tanrılar nə qədər dəvəyə razıdırlar. Söhbədə bax. Və neyir? Oxları bunun üçün qarışdırırlar Kəbənin önündə. Artıq qayıdır Məkkəyə. Çıxardır Abdullah. Bir 10 dəvə getdi. İkinci dəvə qarışdırırlar. Abdullah 20 dəvə getdi. Üçüncü dəvə qaçdırırlar, Abdullah 30 dəvə getdi. Abdullah 40, Abdullah 50, 60, 70, hər dəvə Abdullah çıxır. Halbuki oxun biri dəvə Abdullah, dəvə Abdullah. Allahım akbar. 80, Abdullah. Kahin də hiləgər nə demişdi?
Ta ki dəvə çıxana kim davam elə. Bak gör tanrılar nə qədər dəvəyə lazımdırlar. Söhbətə bax indi. Özlərini anlamadır əslində. 9-cu dəfə yenə Abdullah. Ey Allah. 10-cu dəfə dəvə. Dedi ha, tanrılar 100 dəvə fidyəsində Abdullahdan vazgeçməyə razıdırlar. Məkkə əhli sevinir, qəbilə sahibləri sevinir, anlamadılır, xeyr, kəsəcəm, nəzirmə vəfalı olacaq. Ay kişi eləmə, axırda iqna edilər ki, yaxşı, bir dənə püş qat, gör nə alır. İkinci dəfə, oxu çıxarında dəvə, deyir, gördün, tanrılar 100 dəvəyə razıdırlar. Kəsmək olanı, deyir, yox, üçdən məşhur. Üçüncüsünə baxaq, görə nə alır. Və üçüncü dəfə oxu çıxarında dəvə. Və elə etiqad edir ki, ikinci şeytanlar onları və heliblər. Tanrılar 100 dəvə müqabilində Abdullahın əvəzini fidyə olaraq qəbul edirlər. Və nə edir? Çox sevinir. Və Abdullah sağ qalır, Həzrət Muhammed sallallahu əleyhi və səlləm atası. Əvəzinə 100 dəvə fidyə verilir. 100 dəvə fidyə verilir. Çox sevinir Abdülmuttalib. Hələ dərhal həmin qurban mərasimini qurtaran kimi övladını nişanlamağa gedir. Məkkənin ən əşraf, ən tahir, ən pak bir qızlarına birinə, Əminə, bintə Vahib, Vahibın qızı. Gəlir kişinin yanına, o da öz qəbiləsinin arası olur və deyir, hadisəni ona danışır, o da ona müjdə verir, gözlərimi verir və deyir ki, bu münasibətlərlə övladıma nişanlayıram və sənin qızını oğlum Abdullah alıram. Çox sevinirlər, nikah baş tutur və böyük bir, möhtəşəm bir zifaf və mərasim qurulur. Abdullah ilə Əminə evlənir. Abdullah özü ticarət əhli olur. Tez-tez səfərlər edir. Və səfəri adətən Şam vilayətinə, sonra da Mədinəyə qayıtmaq və Mədinədən təzə Məkkəyə gəlmək. Və o da bilirdi ki, onun Mədinədə dayıları və xalaları var. Tarixi bildiz yadıza gəldi. Onun Mədinədə dayıları və xalaları var. Və bu da Abdullah səfəri çıxır Şam səfərinə, ticarətinə və Mədinədən qayıdır. Mədinədə xalalarını görür, dayılarını görür, ona çox yaxşı baxırlar. Orada dincəlir. Amma Mədinənin keçmiş adı Yəfrib. Yəfribdə yolxucu xəstəlik deməkdir, qardaşlar. Keçmiş adı. Və Abdullah ağır düşür və yolxur. Amma deyir ki, səfərimdən qalmayacağım. Və Mədinədən təzə çıxanda dünyasını dəyişir. Və onu orada bastırırlar. Beləliklə, Allah Nəbisi sallallahu aleyhi və səlləm və özünün də xəbəri yoxdur ki, Abdullahın onun həyat yoldaşı Əminə hamilədir birinci ayda. Beləliklə, Allah Nəbisi sallallahu aleyhi və səlləm ana bətrində ilkən artıq yetim böyüyür. Və uləma deyir ki, yutum yetimlik dörd təbəqədir. Onun ən yüksək, ən acı zirvəsi bir övlad ana bətnindən ikən atasını itirməsidir. Bundan yüksək mərtəbə yoxdur. O deməkdir ki, o həyatında ya buney, ya uleydi mənim balam sözünü işitə bilməyəcək. O deməkdir ki, heç və o ya əbətə sözünü deyə bilməyəcəkdir. Yaxşı, hikmət nədir? Ləqəd kən ləkum fi rasulillahi usvatun həsənə. Şübhəsiz ki, Allah Peyğəmbərində sizə çox gözəl nümunələr var. Allah Azze ve Celle en sevdiği mehlubu, en şerefli beşerini bir insanın hayatında çekebilecek en ağır süzgeclerini geçirdi. Ve bir insan atasını itirerse Hazreti Muhammed sallallahu aleyhi ve sellem'i hatırlasın. Ve senin sevgili peygamberin yutumun en yüksek derecesindeydi. Hayatında atasını görmemiş ve ona ya ebete dememiş. Və bu xəbər Məkkəyə çatır. Əminə gəlir xəbəri Abdülmuttalibə danışır. Hamı çox üzülür.
ve uşağın dünyaya gelmesini götürürler. Ve Habil'e dek bitir. Tabii ki Allah Nebisi sallallahu aleyhi ve sellem'in dakik doğum gününde ihtilaf şiddetlidir. Üç meslere gayetti İbn-i Hişam ve Sirak İbn-i Kethir ve El-Mubarak Furi. Bunlar en müteber Ehl-i Sünnet'in siralarıdır. Bu kaynaklar bile 13'ten çok rivayet getirir. Ben de dedim ki bu tersilatlara varmayacağım. Onların birini seçtim. O malumatın içerisindeki olan sağlam detalı götürdüm. Sağlam olmayanı da terk edelim. Şek yoktur ki bu neden ne diyor sallallahu aleyhi ve sellem yevmüthneyn. Bu Sahih Müslim'de tespit olur. Bu müstenettir. Sahih Müslim'de. Allah Nebisi sallallahu aleyhi ve sellem buyurur ki ben hemen gün dünyaya gelmişim. Ve hemen gün emel Allah'a kalkır. Ve sizler emelim kalkanda ben oruçlu olmam. Yevmüthneyn. Bizim haftayla birinci gün. Bu en sahih dengi malumat nedir? Bu nöftesinde ancak. Haftanın birinci günü. Hansı ay 13 tane görüş var. Hiçbir görüş sabit değil. Rabi'l evvel diyen, Muharrem diyen, hatta Ramazan diyen. Hiçbiri sahih değil. Ona göre bu görüşlerine hiçbirini götürmeyeceğim. Daha sahih hansıdır? Fi'amil fil. Bu da en sahihtir. Sünnende gelmiş, yeni Müslim'de gelmiş. Mustanede vulidet nebi sallallahu aleyhi ve sellem fi'ali filin. Çünkü bir Arabi soruşur ki ya Resulullah sen hala dünyaya gelmişsen diyor ki ale fil, fil ilinde. Bu detay sahihtir. Fil ilinde. Şimdi ihtilaf başladı. Neçe gün sonra, neçe ay sonra, hatta neçe yıl sonra. Hamısı nedir? Ferziyeli sadece olarak. Esasen bu üç Mester İbn-i Hişam, Sirat İbn-i Kethir ve Mubarak Furi 50 yevmen ba'de hadisede fil görüşünü seçildiler. Fil hadisesinden 50 gün sonra. Ve burada diyenler bu noktada oradan o yana götürmeyek. Hansı ay o ay meselesinde hiçbir şey sabit değil. Bu bir daha derdi ki mevludu geçirmek müeyyen bir günde sünne olabilmez. Çünkü Allah Nebisi sallallahu aleyhi ve sellem'in miladın ister de hatta filin hansı gününde dakik dünyaya gelmesi sabit değil. Ve ihlas meşhurdur. Amine danışır. Miladeti. Dünyaya uşağını getirmeyi. Buyurur ki Amine bunu kime danışır? Sonradan Halime'ye danışır. Ve Ummu Eymen'e. Öz Mevlasına, kendisine. Bir ki ben Muhammed'e hamile kalanda az kalırdı hamileliğini unutum. Çekişsizliğinden, yüngünlüğümden. Hayatımda hiç onun ağırlığını hatta sancısını hissedemedim. Ve öz özme dedim ki seyekûnü yivaleli hâle şahnun. Bu evladım adil evlat değil. Onun bir şanı var ben bilmiyorum. Ve vilade 9. ay tamamlandı. Gelip yerinde müsteneden hadiste fi sabihati ifneyn haftanın birinci gününün güneş doğan vaktinde doğum baş verir. Alimler diyor ki burada da bir hikmet var. Güneş buradan doğur. Tuşyekul av. Yer üzeri ışıklanır. Muhammed de buradan dünyaya gelir, doğur. Bütün beşeriyeti ışıklandırmaktadır diyor. Minan zulmati ilen nur. Bir güneş buradan doğur, kızarır, saralır ve amine buradan doğuma hazırlaşır. Eyni vakta. Ve Muhammed sallallahu aleyhi ve sellem dünyaya gelir. Hatta bir rivayette sirada doğulan kimi bir başa secdeye kapılır. Bu şekilde. Hatta başını böyle kaldırır göğe. Bu gayri bir alamet idi. Gayri adi bir alamet idi. Çünkü bu cere doğuş hiç kim görmemişti. Ve gayri adi şeylerden de biri sihirler rivayet edilir ki doğuş anında Amine'nin gözüne gayri acayip bir nur görsendi.
onurun içerisinde o Bizans, Roma ve Kisra sarayların içerisini gördü. Bütün o sarayları ışıklandırmıştı. Gayri adi bir doğuş. Ve budur sevimli peygamberimiz Muhammed sallallahu aleyhi ve sellem dünyaya gelmiş. Rahmeten lil alemin, alemlere rahmet olarak. Dünyaya gelen acı atası yoktur. Ve atası büyür. Fiyyutun. Ve Mekke'de böyle bir adet vardı. Beni Sa'd kabilesi, Sehra ehli, Badiye, gelirler Mekke'ye ve Mekke'de uşakları kiralardılar. Karşılık mukabilinde onları süt vermek için. Bu Sehra cemaati bu ne dolanardı? Aile olarak. Demek süt veren kadınlar gelir Mekke'ye. Mekke ehli de uşaklarını onlara kira verdiler. İki müddetine süt vermeye. Sebep neydi? Mekke'deki ehval gördünüz. Cahiliye, o zulmet, o fevahiş, hatta içki, şarap içkisi, biyarıçlığı ve kozluk vesaire ile ahir. Yani fitret değişmişti. Cahiliye. Badiye nedir? Sehra tertemiz, seması gömgöy, havası duru, medeniyeti saf, fitreti bozulmamış. Ahlakı, nesil necabeti de yerinde. Orada cahiliye nisbi olarak heyli az idi. Belgede. Hemçinin Arablar fasahaten selige üzerinde danışırlar. Hatta uşakları halis Arab lehçesinde danışın diye. Hemçinin Badiye medeniyet ve şehir membeğiydi. Ve terbiye membeğiydi. Yaşı, bu kabilenin kadınları karşılığına götürürdü. Mekke ehli böyle bir taktik işletmişti. Onlar pul verirdiler. Evvezine aram aram tez tez gelip uşağı baş çekir ve çoklu hediyeler getirdiler. Koyun, kuzu ne bacarırlar. Ki uşağın üzerinde olan murakibet daha şiddetli, emanet daha itibarlı olsun diye. Çünkü pul bir defa verilse, Dimos'a ahirde pul verilecek diye ortada vefasızlık baş verirlerdi. Böyle bir taktik istifade etmişler. Validelleri tez tez gelir uşaklarına baş çeker adeten ve Niniyer'de onlara çoklu hediye getirirler. Ve hemen gebilenen insanları bunun hesaba dolanardı. Halime bin Sa'diye, bin de Sa'diye, Sa'diye kabilesinden diyor ki biz kadınlar geldik Mekke'ye. Bize uşaklar erz oldu. He vallahi hele bir kadın yok idi ki balaca Muhammed ona erz olmasın. Hamı müfuna geldi. Kime lazımdı yetim? Atası yoktu. Kim bize gayrı gösterecek? Kim bize bu şeyleri ata edecek? Bende de defelerle erz olundu, intihar ettim. Ve başladık aktarmaya. Hamı uşak götürdü. Ta ki ben uşaksız kaldım. Mecburiyetim götürür mü götürmeyeyim mi? Tereddüt edeyim. Erim de benimle beraber gelip. Ve biz uzun kulağımız üzerinde gelmişik. Yani kadınlar da hatta bazıları da böyle gelmişler. Ve uzun sefer edilmişik. Her defa kadınlara el zorlandı, dediler ki kimdi bunun atası? Dediler yetim. Dediler bilirsizlik, bizlik değil. Ben de Mekke'ye çatanda buyur ki Halime, Mekke'ye çatanda ağır sefer beni o kadar yormuştu ki sütüm kesildi. Uşağım da aç kaldığından bağırır ve bir neşe gün yatmadı. Üstelik de ağır sefer. Hayat yoldaşım, ben bir eşeğim üzerinde. Tesevvür edeyim. Nöbeyle binirler düşürler, binirler düşürler. Ve körbe de her defa bile. Artık almıştı, ben de götürmeyeyim. Artık sütüm de kesilir. Uşağın gözü ağaç. Ve başka Erzurum'dan da yoktu. Erim beni mesaf verdi. Bir de Halime, götür. Olabilsin ki senin götürdüğün diken mübarek olsun. Ve gördük ki kadınlar hamı uşağına kayıttı. Mekke'de bir tane uşak kaldı, götürülmeyen. O da Muhammed. Sallallahu aleyhi ve sellem. Büyük tereddüt ve şek içinde o uşağı götürmek kararını verdim. Fevallahi in ahaddu. Ant olsun ki onu kucağıma almakla döşlerim doldu sütten. Özüm de başa düşmedim, bu nedir?
min bereketi ma enzelallahu li Muhammedin sallallahu aleyhi ve sellem. Ve tez uşağı döşüme verip ona süt yedirtirdi. Sonra da kardeşi de meyle beraber yedi, süt kardeşi. Yani ben öz babam, az babam. O da doyunca sütten içti ve nihayet fiyat dedi geldi. Erim bana baktı, dedi ki gördün mü sen dedi. Götür, belki senin götürdüğün tikeye mübarek olabilir. Nismetul mübareke. Tevekkül Allah. Biz bu uşağı götürdük. Düşündük ki bizim geldiğimiz uzun kulak artık targeti tükenir. Belki yolda ölü beliyer. Bize hiç gelip beni Sa'd kabilesine çatırmaz. Fevallahi ecel bir güvvet ve target edilmişti ona. Hatta develeri tozlar oydu. Devede gidenini yakaladılar. Ay Halime, siz neyiniz o heste eşeği? Bunu nereden taktınız? Dil vallahi eğilidir. Hemen oldu. Dil o bilmez. O sizi gücüne getirmişti. Biz dedik ki öleceği. Dil vallahi bilmiyorum. Bu uşağın uçağın mağlarına bak böyle geyladik. Hadiseler baş verir. Getirir onu Beni Sa'd kabilesine Halime. Dil ki Subhanallah. Ve biz öz yurdumuza çatanda Badiye'ye kuraklığıydı. Yağış kesilmişti. Ve her şey kurumuştu. Toprak da çat vermişti. Heyvanlarımızın, koyunlarımızın sütü kesilmişti. Ki üç tane heyvanımız var idi. Vallahi Muhammed bu körpe evimize girenden Allah Azze ve Celle yağmur indirdi. Bizim yaşadığımız mentege yaşıllaşma başladı. Yağmurun çoğulundan. Heyvanlarımızın döşleri sütle doldu. Ve heyvanlarımız başladı balalamağa. Ve biz başladık varlaşmağa. Ve hiçbir kadın başa düşmür ki ne baş verir. Hatta hemen o kadınlar ki imtina eləmişler, dediler ki öz koyunlarınızı Halime'nin koyunlarının yanına aparıp belki bunların da döşleri sütle dolar. Hele birindeki söhbet nasıl başka söhbette. Ve öz koyunlarını onların koyunlarını ortadan yerine getirirdiler ama netice olmurdu. Halime'nin koyunları çoxalırdı, çoxalırdı, çoxalırdı ve sütleri de aşıp daşırdı ve seriyle axır. Ali ona Halime'ye لَقَدْ اَخَدْتِ نِسْبَةً مُبَارَكًا Hakikaten sen mübarek bir tikeye nail olmuşsan. Böyle olduğu halde iki yıl müddetine ona süt verir. Ve niyet edir ki gedim anasından onu yeni isteyeyim. Ne dersin her şey? Fere gelir Mekke'ye ve Emine'den yalvarır, yakarır, razı olur. Ta ki onu bir tel ikna edir ki uşağı ne olur bize ver. Ve bir tel ikna edir. Uşağı götürür, getirir. Ve uşaqlar artık üçüncü yaşa keçirlər. Kardeşleri de, bacıları da ona beraber büyüyür. Halime'nin öz uşaqları da var, köpələri. Ve günlerin bir günü hele tezə gelmişler ki, bir müddət keçir. Halime'nin uşaqları ağlaya ağlaya hönkürtüyle eve qayıdır. Anacan Muhammed'i doğradılar. Halime büyük bir feryadla evden çıxır, korku içinde, çünkü emanetdir. Ve uzaktır Muhammed'i sağ sağlam ama rengi değişmiş bir şekilde gelen görür. Evlatlarına soruşur, ne gördünüz? Bir anacan, ah siyahlı, paltarlı, ah abbah, iki kişi geldi. Muhammed'in ellerine götürüp küre üzerine yere serdiler. Yakasını açıp pencereden onu iki yere öldüler. Onlardan biri tas getirmişti, tas, karnı, içinde su var idi. Diğeri elini saldı, onun yüreğini kopardı, çıkarttı ve tasın içinde yudu ve tezden yerine koydu ve elini üstüne sürttü. Kelle bakılı böyle verdi, köyüne çırılıp ancak yaralar yoktu, tertemizdi. Çok korktular, çok korktular ve geldi Halime bu hadiseni eline danıştı ve inşikak sadır bir neşe defa olup, onların birincisi budur. Diğeri meyvelerden kapak. Elem neşrah leke sadrak. Meğer biz senin köşünü yarmadık mı? Yazı gelir. Onların birisi buydu. Emine bu hadiseni
yoldaşına danışanda düşünürler ki uşağı təcili qaytarsınlar. Əmanətdir. Yoxsa ona bir şey olsa biz bunun altına çıxa bilmərik. Və tezdən qaytırlar uşağı Əminəyə qaytarırlar. Əminə indi təcrüb edirdi. Uşağı nəyə qaytarsınız? Məyə ay Həlimə, yalvaran, yaxaran və səni daxil sən deyildin. Təzək getmişdiniz. Həlimə təbii ki, söhbəti aça bilməz. Amma Əminə nə qədər onun üzərində düşür, ta ki o sözü ondan alır. Danış söylər, sən mən Burxan deyiləm. Nə oldu ki uşağı qaytarmışsan? Və başına gələn o dəhşəti danışır. Gəlməsi olur ki, Əminə təəccüblənmir. Bilmən buna təəccüblənmirəm. Və and olsun ki, bu uşağın qeyri-adi bir şanı olacaqdır. Biz bilmirik nədir bu. Təəccüblənmir. Və uşaq qayıdı kimə? Anasına qayıdır. Anasının yanında indi qalır. Ta ki, Muhammed sallallahu aleyhi ve sellem 6 yaşa çalışır. Anası artık temiz hədinə çatmış. Bu dərk ilə uşağa deyir ki, ya Muhammed, atanın qəlbini görmək istəyərdim mi? Onu görürüm de gəlb, atasının qəlbini yerinə. Elə səkildə həm onun qəlbini ziyaret edək, həm də səni xala və dayıların və onların uşaqlarına tanış edirəm. Bizim bir tərəfimiz Bənu Nəccar, Yəfriqdəndir, Mədinədəndir. Üç nəfər yola çıxır səfərə. Əminə, Mevlaya, Cariyə, Ummu Eymən, qız uşağı, o da və 6 yaşında Muhammed, sallallahu aleyhi ve sellem. Bizim ölçü vahidinə götürsək 500 kilometr məsafədir Məkkədən Mədinəyə. Hal-hazırda 450-dir, çünki dağların ortasına yarıb yol çəkirlər. Normalda 500-dür. O məsafəni gətirir bu üç nəfər, təsəvvür edin. Soyuq, isti, müsibət və gəlirlər Mədinəyə çatırlar. Mədinəyə çatırlar və Bənu Nəccar qəbiləsi öz gəlinini çox gözəl qarşılayır, yaxşı baxırlar, ikram edirlər, amma bu səfər çox ağır onlara təsir edir. Və Əminə Muhammədə atasının qəbri göstərir sallallahu aleyhi ve sellem. Deyir, Muhammed, bu sənin atanın qəbridir. Və sonra Məkkəyə qayıtmaq yararına gəlirlər və Mədinə şəhərindən çıxırlar. 6 yaşında Muhammed sallallahu aleyhi ve sellem bir qız uşağı, Cariyə, Kəniz, Ummu Eymən və Əminə. Təzə çıxırlar ki, Əbva deyilə bir yerə çatırlar. İncəlmə vaxtıdır. Əbvanın da mühiti münasibdir. Orada hətta hovuz olur. Ağaclıqlar olur. Çünki səfər ağır səfərdir. Hətta balaca Muhammed o hovuzda üzür və çimir. Havada çox isti olur. Mən nə istəyirsən görürsünüz, görənlər. Biraz dincəlirlər ki, qadın ayağa qalxır. Bir neçə adım eləyəndən sonra meyit sərilir. Yerindəcə keçirir. Anası Muhammed'in gözü qabağında dünyasını dəyişir. Subhanallah. Baxın qardaşlar. Yutum bərdəhə yutum. Yetimliyin daha növbəti dərəcəsi. İndi anadan da yetimdir. Çünki uşağın ən şiddətli anaya ehtiyacı olan vaxtıdır. 6 yaşı. Və anasını gözü önündə itirir. Anası gözü önündə birdən yerə meyit sərilir. Onda hemen özünü itirmir. Dedi, ya Muhammed, kömək ilə gəlir qazaq. Ya uşağı deyilən sözdür bu. Hansı gəlir buna gözlər, subhanallah. Və başlığa təkdirlər. Artıq məsafə gətirirlər. Qayıtmağın yeri yoxdur, Məkkəyə qayıtmadılar. Və başlayırlar gəlir qazmağa. Zərif qız uşağı əlləri və körpə Muhammed. Bir neçə gün qazmaq hələndə davam edir. Təsəvvü edir. Və ananın cüssəsi ortada. Ta ki, qəbri qazırlar. Və vallahi, Ummu Eymən deyir ki, qəbri qazandan sonra fikirləşdim ki, necə edim ki, Muhammed görməsin anasını, necə mən ona dəfə edəcəm. Hər dəfə onun üzünü çövürəm, o yenə də qəbrə baxır. Hər dəfə üzünü çövürəm, o yenə də qəbrə baxır və heç bir şey imkan edə bilməm ki, onun anasını elə edir ki, gözü görmədən bastırım. Ancaq heç bir şey edə bilmədim. Onun gözü önündə
anasını qəbrə saldım və bastırdım. Sonra əlini götürüb yola düşəndə dedi bəs ana. Yəni sanki ana burada qaldı. Subhanallah. Alimlər deyir ki, Allah Azze ve Celle bir insan həyatında olabilecek bütün meşakkat ve müsibetleri öz en sevimli peygamberin üzerinde tebrik edilir. Ve onu muhayye edir, hazırlayır. Çok ağır bir mis seçiyor. Ve bütün fehri kainatın mensublarına hayatın bütün müsibetlerinde onu örnek eylemek için bütün her şey orada yaşanır. Bir kavlihi aleyhissalatü vesselam اَشَدُّ النَّاسِ بَلَاءً الْاَنْبِيَا. İnsanlar arasında müsibete en şiddetli mevlut olanlar enbiya, peygamberlerdir. Sonra da onların yolunda olanlar, sonra da onlara okşayanlar, sonra da onlara okşayanlar. Gelir Mekke'ye çatırlar. Ummu Eymen gelir ve hadiseni Abdülmuttalib'e danışır. Abdülmuttalib deyir ki Muhammed'i görmek isterim. Sallallahu aleyhi ve sellem. Görüşen kimi deyir ki ente buneyi ente vuleydi sen benim babamsan ben seni atanam. Ve ebasını açır onu bağrına basır. Ona destek olur. Burada kimi teselli. Ve seni kim yaşıyor? Senin ön baban, doğma baban. Ve Mekke'nin seyidi arası. Eyvallah. Üstünden cemi cümletanı 2 yıl geçir. Neşe yaş olur artık? 8 yaş. Abdülmuttalib can üstünde. Ya Allah! 3. de bir yetimliği yaşamak. Ve evlatlarını yığır ve der ki Abu Talib onu senin imayla öykene bakarak ona sahip çık. Ondan ağır ehbeyman alır. Buna göre Abu Talib bakma ki İslam'a girmese de vefalıydı. Gördünüz ahire kimi. Hiç onu tek bırakmadı. Bütün ağır meşakkatini ahire kiminden oldu. Çünkü Ereplerin gözet adetleri de vardı. Onlardan da biri vefa. Söz verilir kaldı. Vefa olmalıydı. Ve Abdülmuttalib dünyasını değişir. Ve Hazreti Muhammed sallallahu aleyhi ve sellem 3. defa yetimliği yaşıyor. Ve güzel hatıralara kalır onun zihninde. Hanı da danışırdı ki ceddüke racun şuca. Senin baban Abdülmuttalib adi insan değil. Abraha gibi basılmaz bir ordunun generalıyla tek ve tek görüşe gelen bir kişidir senin baban. Bunu bilesen. Ya Muhammed senin baban adi bir insan değil. Ve Abraha'nın maravlı hikayesini danışırlar ona. Abdülmuttalib tek başına Abraha'nın yanına gelir. Onun mühteşem heymesine, palatkasına izni alır ve gelir. Abraha onun heybetini, vügarını gören de Seyyidur Kavuk, kabilenin başçısı. Ne diyor? Onun heybet ve ihtiramı o kadar hoşuna gelir ki öz arşından düşür yere ve müttekeler koyur ve onunla beraber eleşir. Ve Abdülmuttalib'in meşhur hikayesi 200 deve vesaire ile ahir keşe derslerinde geyin oldu. Yine ya Muhammed senin baban adi bir baba değildir. Mekke'deki bütün kabilelerin başında seyidiydi. Zevaldan sonra bizim vakti ise asır vakti yakın Kabe'nin kölgesi uzanardı. O kölge uzanana yakın Kabe'nin kölgesinde bir nefer için oturmaya yer hazırlayanlar. O da Abdülmuttalib'in evlatları. Diye Hazreti Muhammed bu hatilere katıladılar ona. Ve onu yaşamıştı o. Babasıyla beraber o 2 yılda. Hemen kölgede halı düşerler, çoklu müttekeler getirirler ve örtük eleyenler. Ve orada Mekke'de hiç kim ihtiyar yok idi gelip o kölgenin altında kölgenin otursun. İlle Abdülmuttalib. Hatta evlatlarından, 10 evladından hiçbiri baktıyken orada oturabilmezdi. Yalnız ataları Abdülmuttalib. İlla Muhammed balacayken, köpeyken hemen o petrada gelirdi, izin almadan hemen o kölgede oturardı. Ve defelerle onu oradan kaldırmaz ki kim, Abu Talib ve geyirleri kalkmayıp, mecal vermeyip ve Abdülmuttalib bir yerde tokunmuyor. Tokunmuyor. Harbah gelse oturacak. Seyekuni li veledi hâle şe'nun.
Benim bu babam adi babam değil. Onun çok ezemetli bir şanı olacaktır. Bu hatiplerle yaşır Muhammed sallallahu aleyhi ve sellem ve böylece de o babasını yitirir. Ve sonra hadiseler neci cereyan olur. Şimdi Hazreti Muhammed sallallahu aleyhi ve sellem Abu Talib'in himayesindedir. Abu Talib'in sirası çok uzun olacak. Biz onu da bir nece yere böleceğiz gelen derslerde inşallah. Abu Talib'in iman etmemesi hakikaten taassup geçtikten başka bir şey değil. Yavrum billah. Yavrum billah, yavrum billah. Çünkü Allah Azze ve Celle Abu Talib'in sirasına bakanda ona açık nişaneleri ve alametleri, mucizeleri gösterir artık. Ve buna rağmen diyor ki ölüm yatağında Abu Talib لَقَدْ عِلِمْتَ اَنَّ د۪ينَ مُحَمَّدٍ خَيْرُ الْاَدْيَانِ بَلِيَّ Şehirle Hazreti Allah'tan. Yanında da iki tane aduv Allah, Ebu Cehil ve Ebu Leheb. لَعْنَةُ اللّٰهِ Ölüm yatağında emin milleti Abdülmuttalib'e tanıkamı ya Talib. Atanın öz doğumu, atanın milleti, dini. Abdülmuttalib'in dininden imtina edilsen Abu Talib. Ölüm yatağında bile ondan el çekirler. Bakır onlara Hazreti Muhammed'de hatırlayacağım size hemen momenti. Ya ammi, kul la ilahe illallah hüccü bihanillallah. De ki la ilahe illallah seni Allah yanında neynesi kurtarmış şefaat edin. Sağa bakır, sola bakır, sala bakar bakır. Ve hum yenhevun anhu ve yed'avun anhu. Ve in yuhlikune illa enfusahum. Ona yaşıyorum. Allah Azze ve Celle En'am suresinde böyle vesif edilir. Bunlar onu ateşe Allah'ın emri sorar. Nura çağırır. Sağa, sola, sağa, sol ve onlar aslında özlerini helak edilir. Bunu derk edilirler. Son nefesinde bu kelimeni deyir. Çünkü Arablar bedaheti şehir sahibiydi. لَقَدْ عَلِمْدَ اَنَّ د۪ينَ مُحَمَّدٍ خَيْرُ الْاَدْيَانِ بَرِيَّ Ben artık yakin bildim ki Muhammed'in getirdiği din dinler arasında en hayırlıdır. Ya Muhammed kusura bakma. Öz gönlün gınağı olmasaydı beni sana ilk tabi odalarından görerdim. Abdülmuttalib'in dininde dünyamda yaşarım. Ve gözlerine müşkül iken bağlıyor. Ve bu hadise Abu Talib'in sirasında devam edecek. Gelen derste inşallah Hazreti Muhammed sallallahu aleyhi ve sellemin Abu Talib döneminde yaşaması ve Abu Talib'in birçok mucizelere şahit olması hikayemizde inşallah bir amel ile devam edecek. Subhaneke ve bihamdik. Eşhedü en la ilahe illa en. Estağfurullah ve etûbü ileyh.